Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Xalq artisti Brilliant Dadaşova hazırda vəziyyəti ağır olan əməkdar artist Aygün Bəylərlə bağlı paylaşım edib. Nes 24 Azolaya istinadla yazır ki, həmkarının fotosunu paylaşan Dadaşova bu sözləri bildirib. Yazıq Aygün Bəylər. Heç vaxt bəxti olmadı.